Bugün Quba Məktəbləri Təhsil Naziri Ceyhun Bayramovun 2018-2019-cu tədris ilində bilik gününün qeyd olunması və ilk dərs günləri haqqında əmrinə əsasən bilik günü tədbirlərini saat 8-dən etibarən Azərbaycan Respublikasının dövlət himninin səslənməsi ilə başlayıb. Quba rayon 2 saylı təbiət təmayüllü və texniki təmayüllü liseylərin rəhbərləri şagird və müəllim kollektivini yeni tədris ilinin başlanması münasibətilə təbrik ediblər. Onlara 2018-2019-cu tədris ilində uğurlar arzulayıblar. Quba 2 saylı təbiət təmayüllü liseydə təşkil olunan bilik günü tədbirində Quba rayon icra hakimiyyəti aparatının məsul nümayəndələri iştirak ediblər. Çıxışlarında ötən tədris ilində liseyin məzunlarının qazandıqları uğurları vurğulayan Quba rayon icra hakimiyyəti başçısının müavini Səid Abbasova Lisiya bundan sonraki işlərində də uğurlar arzulayıb. Nailiyyətləri bu il yüksəkdir. 515 tələbə adı qazanmış bizim şagirdimiz var. Bu heç də az nəticə deyil. Sizin hər birinizi bir daha təbrik edirəm. Gələcək fəaliyyətdə müəllimlərə uğurlar, səbir, şagirdlərimizə isə çalışma və bir daha çalışma lazımdır. Sağ olun. Çıxışlardan sonra şagirdlərin ifasında ədəbi bədii kompozisiyalar nümayiş olunub. Vətən yazırıq, biz məktəbə hazırıq, incitmirik heç kəsi. Dostumuzu uşaqlar uğurlayan söyləyə, sevimli oyuncalar, ana vətən yazırıq, biz məktəbə hazırıq, sevəcək məktəbi, sevəcək bağçadək, bizə ümid bəsləyən, vətən böyük gələcək, ana vətən yazırıq, biz məktəbə hazırıq. Tədbirin sonunda şagirdləri sinifə səsləyən ilk zəng vurulub. Alqışlar, bayramınız mübarək, yeni dərs iliniz mübarək, ilk zəng səslənir. Qoldu zəng bütün şagirdlərimizə naliyyət, müvəffəqiyyət bəxş etsin. Bayramınız mübarək olsun. Məktəb və siniflərin şagirdlərinin, xüsusilə də birinci sinif şagirdlərinin müəllimlərlə görüşləri, sinif otaqları, dərs cədvəlləri ilə tanış olmaları, siniflərin növbəliliyi barədə məlumatlandırılması təmin edilib. Onu da qeyd edək ki, Təhsil Nazirinin əmrinə əsasən 5 günlük tədris həftəsi tətbiq olunan məktəb və siniflərdə ilk dərs günü sentyabrın 17-sində olacaq.